bizim tərəflərdə. Əziz tamaşaçılarımız, gördüyünüz kimi kəndlə tanışlığımız davam edir. Çox maraqlı bir ailənin qonağı olduq və burada Aşıq Hüseyn Bozalqanlı haqqında danışdıq. Çünki bu kəndə gələndə ilk yada düşən və ilk xatırlanan Aşıq Hüseyn Bozalqanlı olur. İndi isə gəlin birlikdə növbəti bir evə qonaq olaq. Bu evdə isə gözəl bir ağsaqqalımız yaşayır, kənd sakinlərinin dedikləri və verdikləri məlumata görə. Gəl Orxan, artıq ağsaqqalımız bizi gözləyir. Salam, hər vaxtınız xeyir olsun. Xeyir olsun, xoş gəlibsiniz. Çox sağ olun. Mən Quliyev Müslüm Abdüləli oğlu. Ha, Müslüm əlim. Belə deyəcəm, Müslüm baba. Bəli. Və Müslüm baba ilə bu günlərim çox maraqlı söhbətimiz olacaq. Əziz tamaşaçılarımız, diqqətiniz bizdə olsun. Bizim tərəflərdəsiniz. Əziz tamaşaçılarımız, artıq gördüyünüz kimi biz bir masa arxasında əyləşmişik və çox gözəl, dəyərli bir müsahibim var bu günlərim. Həqiqətən də bu kənd ziyalılar məskənidir, ziyalılar yetişdirən bir məkandır. Ümid edirəm ki, tamaşaçılarımızla birlikdə gözəl faktların şahidi olacaq və mən eyni zamanda müsahibim sizə bu kəndin ziyalılarından danışacaq, tarixinə qısa olaraq nəzər salacaq, hələ bizim çox gözəl, maraqlı və digər bu kəndin tarixini danışacaq digər müsahiblərimiz də var ki, onlarla da gün ərzində çalışacaq ki, Allahın köməkliyi ilə görüşək və sizə bu kəndin tarixini, mədəniyyətini və keçmişini çatdıra bilək. İndi isə biz sizə bu kəndin ziyalı insanlarından danışacaq, ziyalı insanlarının tarixindən danışacaq. Ziyalı insanları ki, siz hər birimiz bildiyimiz kimi Bozalqanlı kəndi çox dəyərli insanlar yetişdirib və onlardan biri hal-hazırda mənim yanımda mənimlə müsahibdir. Eyni zamanda onun dilindən isə bu kəndin o ziyalılarını siz tanıyacaqsınız. Məlim, elə ilk girişimizi verək bu kənd haqqında. Bir kənd sakini kimi öz fikirlərinizi çatdırın və əlbəttə ki, biz ilk öncə bir yaxından tanışlıq olmalıdır. Sizin haqqınızda tanışlıq olmalıdır. Siz özünüzü bir daha tamaşaçılarımıza təqdim eləyin. Dərhal sonra isə öz kəndinizi təqdim eləyin. Sonra isə bizim söhbətimiz artıq bu məkanda bu kəndin ziyalılarından başlayacaq. Buyurun. Mən Quliyev Müslüm Abdüləli oğlu Bozalqanlı kəndində yaşamışam. Bu kəndin inkişafı ilə əlaqədar hər şeyin şahidi olmuşam. Demək olar ki, az yaşım yoxdur, 76 ildir. Bu Bozalqanlı kəndi əvvəlcə qışlaq deyilən Ceyran çöl tərəfdə olub, Kürümutayında. Sonra 20-ci illərdə köçüb buraya gəlib bizim babalarımız, ulu babalarımız. İlk dövrlərdən də bu kəndin elmə böyük həvəsi olub, istər mollaxanalarda oxuyanlar olsun. Məsələn, mənim əmim mollaxanada çərəkəyi bitirib, sonra Asqıda ali təhsil alıb, ilk ziyalılardandır. Elə də başqaları, yəni oxumağa böyük maraq olub, hamı istəyib ki, öyrənsin. İlk dəfə Bozalqanlıda məktəb binası olmuyor. Ayrı-ayrı adamların evində, məsələn 31-ci illərdə, 30-cu illərdə Mamoy adlı bir nəfər olub, onun evində məktəb təşkil olunub. Sonra isə Mirzəlağa deyilən, bax bizim bu oturduğumuz yerdən bir kilometr yarım aralı şimal, yəni şərqə, bir kişi olub, onu sovet hakimiyyəti tutub, onun 4 otaqlı padval deyirik. Amma yerin üstündən tikildiyinə tikilmişdi, binası var idi. Orada təhsil aldı uşaqlar, 7 illik təhsil. O vaxtı 8 illik, 9 illik, 11 illik, bunlar 7 illik, 10 illik idi. 3 mərtəbədə keçirilirdi. İbtidai etap, sonra natamam orta məktəb, tam orta məktəb. Bozalqanlı kəndinin ilk dəfə müəllimi, birinci dəfə
Məmməd Söyün müəllim olub. Rayonda yaşayıb o adam, molla olub. Amma uşaqları ilk dəfə o yetişdirib, uzaqlarının məktəbini. Sonra isə kəndin öz ziyalıları, 7-ci sinifi qutaranlar, müəyyən elmə güclü həvəsi olanlar, məsələ Zaman müəllim, sonra Toz Marifində Marif Şöbə rəhbərliyinə qədər qalxan Mirzəyev Qəhrəman müəllim, ilk müəllimi, kəndin öz ilk müəllimi Zaman müəllimdən Qəhrəman müəllim olub. Zaman müəllim Böyük Vətən müharibəsində həlak olub. Qayıtmıyıb, Qəhrəman müəllim əskərlikdən qayıtdı. O, 1945-ci ildə Buzalanı kəndində direktor kimi işlədi. Sonra isə Məhər müəllim. Məhər müəllim Buzalanı 7-lik məktəbini qurtardıqdan sonra Puşkin adına Tozların orta məktəbini bitirdi. Bitirən kimi onu Xatın kəndinə sinif müəllimi göndərdilər. Çünki hələ yaşı çatmırdı. 16 gün müəllim işlədikdən sonra ona çağırış kağızı verdilər, onu hərbi yapardılar. Bundan sonra Bozalanı kəndində əsas dərs deyən qüvvə Qazax müəllimlər olur. Qazaxlılar burada çox dərs deyib. Elə mən özüm 1943-cü ildən birinci sinifə getmişim. Ağlım kəsib. Qazaxlılar həmişə burada özə ali təhsillə. Təhsil onlarda görünür ki, maraq daha çox olub əvvəlcə. Məhər müəllim 1945-ci ildə gələndə Bozalanı kənd orta məktəbində çiyin-çiyinə Qəhrəman müəllimlə işlədi. Qəhrəman müəllimi rakuma apardılar. Məhər müəllim müəllim qaldı. Məhər müəllim həmi kimya deyirdi, həmi biologiya deyirdi, həmi ədəbiyyat deyirdi. O, mənim öz yanımda dərslərə hazırlaşanda, yəni şagirdləri hazırlamaq üçün, şagirdlərə əmək. İnanın ki, elə bil səhər bu adam imtihana gedəcəkdi. Elə bil səvaq neçə alimin isə qarşısında Məhər müəllim imtihan verəcəkdi. Ona görə də kənd bu özünün axsaqqallarının, müəllimlərinin ki, bu cəhdini görürdü, kənddə böyük maraq əmələ alırdı uşaqlarda, gənclərdə. Həmişə də Puşkin məktəbinə gedəndə də Bozalanı kənd orta məktəbinin uşaqları seçilirdi. Öz bilgi cəhətdən, mədəniyyəti cəhətdən, davranışı cəhətdən seçilirdi. Ona görə ki, səviyyəli müəllimlər dərs deyirdi. Səviyyə o demək deyil ki, təkcə onun bilgi olsun. Səviyyə hər tərəfli insanlığı əhatə edən etikadır, mədəniyyətdir. Bunlar da bizim müəllimlərimizdə var idi. Biz həmişə çalışırdıq ki, müəllimlərimiz kimi geyinək. Müəllimlərimiz kimi danışaq, müəllimlərimiz kimi, bizə deyəndə kimi oxşamaq istəyirsən, deyirdik Qəhrəman müəllimə, Məhər müəllimə. Görəsən, onlar çörək yeyirmi? Biz belə mühitdə böyümüşük. Onlar da bizə belə tərbiyə. Heç bir vaxt mən bir dəfə görmədim ki, 7 il burada Bozalanı məktəbində oxudum, 13 Puşkin məktəbində. Mənim qarşıda dərs deyən müəllimlərim bir dəfə qolunda sağa baxa. Həmişə onlar elə davranırdı ki, uşaq onlardan nümunə götürürdü. Əməyə də biz hazırlayırdılar. Məktəbin həyətində, Bozalanı bu Mirzəlağanın qapısında olan bələcə bir sahə var idi. O dörd otaqlı binada. Biri də Avdoğlu deyirdilər. Avdoğlu. Onun iki otaqlı binası var idi. Həm onun qarşısında, həm burada bələcə sahə vermişdilər. O sahədə müəllimlərimiz ağaçları nömrəliyirdi, adımıza yazırdı. Biz o ağacı əkirdik, el olurdu ki, 7-ciyi qutaranda onun meyvəsindən yiyib gedirdik. Bizi belə tərbiyə edirdilər. Ona görə də o, yəni cəmiyyətlə davranışı, özü də o dövrdə məntiq keçilirdi orta məktəbdə, psixologiya keçilirdi orta məktəbdə. Orta məktəbdə, yəni, təkcə riyaziyyat, fizika, ədəbiyyat yox. Onlar da bizə tədris olunurdu, öyrədirdilər. Bozalanı kənd orta məktəbinin, indi mən deyərəm ki, inkişafla əlaqədar olaraq, o vaxt cəmi bir 80-100 arası ev olardı. Mən söylədim dövr, 7-lik dövründə. Kənd elə sürətlə inkişaf elədi ki, 2 il mən müəllim işləyəndən sonra əskərliyə getdim, hərbi xidmətə çağırıldım. Qayıdıb gələndə gördüm ki,
O 138 nəfər uşaq, 11 müəllim, hansı ki 11-ci mən idim, buraya təyin olmuşdum. İndi 46 müəllim var. Uşaqların sayı 700 keçib. Çox böyük inkişaf. Məktəb də 8 illik olub. 7 illikdən 8 illik məktəbə keçirilir. 1970-71-ci tədris ilində məktəbimiz yeni binaya köçdü. Bax bu indi Bozalanı kənd orta məktəbinə. Burada ən görkəmli Məhər Quliyev, Əfə Həsənov, sonra başqa müəllimlər hər sahədə nümunəvi müəllimlər bizim məktəbə yığıldı. Ona görə ki, kollegiyanın nümayəndələri, Maarif Nazirinin nümayəndələri tez-tez bizim məktəbdə olurdu. Bizim məktəb istər o vaxt olimpiyadalar riyaziyyat və kimya üzrə keçirilirdi. Sonra bir fənlər qatıldı. İstər kimyadan, istər riyaziyyatdan. Riyaziyyatdan Əfə müəllimin, Mədət müəllimin hazırladığı uşaqlar. Kimyadan isə Məhər müəllimin hazırladığı uşaqlar. Azərbaycanda daimi olimpiyadaların həmişə çempionu olurdular. Üç yerdən biri onların idi. Üçüncü yer tutanda onlar elə bilirdi ki, heç yer tutmuyurlar. Bu məktəbə köçəndən sonra, yəni Yusif Sadıqov adına orta məktəbə köçəndən sonra, Bozalanı kənd orta məktəbinə köçəndən sonra daha da uşaqlara diqqət artırıldı. Əyani vasitələr, kino, epidiaskop, filmaskop, əyani kabinələr. İnanın ki, Xudu Məmmədov, Məhər müəllimlə əlaqədar, universitetin alimləri ilə birlikdə Bozalanı kənd orta məktəbinə gəlib, Məhər müəllimin laboratoriyasına girəndə özüm, onda mən dərslə müdürüydüm, dərslə müdür işləyirdim. Alimlərə dedi ki, yoldaş alimlər, Bakının mərkəzindəyik, bütün nazirlərin, bütün ələ tutanların uşaqları bizim yanımızdadır, əlimizdədir. Gəlin bir kənd məktəbinin müəlliminin laboratoriyasına baxın, onunla nümunə götürün. Nə üçün biz bu kənd müəlliminə nümunə götürmürük? Nəyə görə? Biz deyirik, alimik. Alim, Xudu Məmmədov dedi bu sözü. Alim dedi, biz döylük. Alim Quliyev Məhər müəllimdir. Onda hələ Məhər müəllim geroyluğa geroy döyüldü, hazırlaşırdı. Yəni demək istəyirəm ki, bu məktəbin bizim xalqımızın mədəniyyətinin böyük keçmişi var. Bu keçmişlə əlaqədar olaraq inkişaf eləyir. İndi də var. İndi də gözəl müəllimlərimiz var. İndi də məsələ, mən bu saat belədir. Hər evdə bir müəllim var. Hər bəlkə 50-60 evdə bir həkim var. 1965-ci ildə mən indi yanınızda oturan Ələddin Quliyev, həkim Ələddin Quliyevin sinif müəllim oldum. 1965-ci ildə 1975-ci ilə qədər onların həm sinif müəllim oldum. Sonra ədəbiyyat müəllim oldum. Sinif rəhbər oldum. 10 il atistatlarını öz müəllimlə yazdım. O uşaqlardan azı 8-10 nəfər həkim oldu. Mənim çox sağ olun geniş məlumata görə, minnətdaram sizə. Həqiqətən biz bu günlərim bu kəndin yetişdirdiyi və xalqımız üçün dəyərli olan nümayəndələri haqqında məlumat aldıq və ki onu siz və eyni zamanda artıq öz dünyasını dəyişmiş Məhər müəllim, Məhər Quliyev haqqında çox ətraflı məlumatlar verdiniz. Minnətdaram sizə. Əziz tamaşaçılarımız, düzdür bu günlərim. Çox təəssüf ki, müəllim bizimlə bərabər Məhər müəllimin məzarını ziyarət edə bilməyəcək. Amma biz, bizim tərəflər tel layihəsi olaraq Məhər müəllimin məzarını ziyarət edəcəyik və bu günlərim bu kəndə gəlmişik. Əlbəttə ki, bizim üçün çox təəssüf ilə qeyd edirik ki, kaş ki Məhər müəllim bu gün yaşayaydı və biz onunla da bu kətdə olduğumuz vaxt ərzində həm söhbət olaydıq.
Ama çok təəssüf ki, bu belə olmadı. Biz sadəcə olaraq onun məzarını ziyarət etməklə kifayətlənəcəyik. Elə ki, diqqətiniz bizdə olsun. Bizim tərəflər bu günlərim həqiqətən də bu kənddə çox maraqlı hadisələrlə qarşılaşır. Diqqətiniz bizdə olsun. Bizim tərəflərdəyik. Bizim tərəflərdə. Dəyər tamaşaçılarımız, biraz öncə çox gözəl bir müəllimimizin qonağı olduq və o müəllimimizin dilindən Məhər Quliyev haqqında yetərincə məlumat topladıq. Məhər Quliyevi hər birimiz tanıyırıq və bu günlərimdə Məhər Quliyev haqqında yetərincə danışdıq. İstəyirəm ki, sizinlə birlikdə Məhər Quliyevin iş otağı ilə sizləri tanış edim. Artıq o bizimlə deyil, o bizim aramızda deyil. Və onun xatirələrini onlu günlərə bir də qayıdaq, onun albomlarını vərəqləyək və bu günlərim onun ailəsi ilə birlikdə onun gözəl xatirələrinə qayıdaq. Burada Məhər Quliyevin oğlu var, bizim həmimiz salam, necəsiz, siz də salamlayırıq və bu günlərim çox istərdik Məhər müəllimlə burada olaq, Məhər babamızla birlikdə olaq və həm söhbət olaq. Amma çox təəssüf ki, o bizimlə deyil, amma onun bu günlərim Azərbaycan xalqına qoyub getdiyi örnək və onun yetişdirdiyi tələbələr, şagirdlər bu günlərim Azərbaycan üçün yetərincə iş görürlər. Biz də Məhər babamızı bir daha xatırlamaq, anmaq üçün onun iş otağında olacaq sizinlə birlikdə və onun o onlu xatirələrinə qayıdacaq. İlk olaraq sizi tanımaq istəyirəm, elə sizinlə birlikdə də daxil olaq onun iş otağında. Tovuz rayonun Əlibəyli kəndində həkim stomatoloq vəzifəsində işləyirəm. 30 ildir xalqa xidmət edirəm. Çalışıram, atamın yolunu davam etdirəm. Ona uyğun adım Quliyev Əbülfət Məhərov. Birlikdə tamaşaçılarımız daxil oluruq iş otağına və biz albomları vərəqləyəcəyik. Sadəcə olaraq həzin musiqi altında onlu xatirələrə qayıdacaq. Diqqətiniz bizdə olsun. Bizim tərəflərdə. Thank you.
Hörmətli tamaşaçılarımız, artıq gördüyünüz kimi biz əvvəlişimizin davamında gözəl bir aqsaqqalımızı tanıyacaq və onun dilindən də bu kəndi daha yaxından tanıyacaq. Hər zaman olduğu kimi bizim tərəflərdə aqsaqqallara, ağır şeylərə böyük yer verilir. Çünki onlar bizim tariximizin canlı şahidləridir. İndi isə gözəl bir babamız var, özü də arı ilə məşğul olur. Arıçılıq da ki, bu elin, bu obanın gözəl sənətindən biridir. Və bu arıçılıq ümumiyyətlə xalqımızın toponimində keçmişindən bugününə qədər məşğul olunan bir işdir. İndi isə mən istərdim ki, babamla tanış olum. Babamla bir yerdə sizə bugünkü tanıda bildiyimiz və çalışırıq ki, tanıdaq, bax bu Bozalqanlı kəndi haqqında ən son məlumatları çatdıraq. Tanıya biləcəksiniz, çünki gözəl bir babamız buradadır, özü də arılarla məşğul olur. İndi hal-hazırda mən qorxuram oraya yaxınlaşmağa, çünki arılar o yüzə keçir, heç hərəkət eləyə bilmirəm, əzizim uşaqlarımız. Baba, arı sən tanıyır, amma məni tanımır, deyilər, həmişə tanımadığı adamı vurur. Zərər yoxdur. İndi bilirsən, büyünləri hava, bilirlər arı 2 ay gecikib. Havanın soyuq olmasına görə. Havanın soyuq olması nəticəsində 2 ay gecikibdir. İndi görək gələcəkdə inkişafına baxacaq. Görək havalar nə tər olur. Baba, arılar mənə o qədər təntiddi ki, mən sizinlə tanış ola bilmədim. İlk öncə gəl tanış olaq. Siz, bəli. Hə, ilk öncə özünüzü təqdim eləyin, görün, mən babamı tanıya bilim. Hə, mən 1926-cı ildə May ayında anadan olmuşam. Bax bu kətdə. Ad familiyasında deyilsin babamız? Həsənov, Əsgər Necəfoğlu. Əsgər mi? Mən bu arıçılığı 1951-52-ci dərs ilində qutarmışam. Arıçılığı? Məktəbini qutarmışam. Arıçılığı məktəbini. Hə, xanlarda. Babamız eyni zamanda arıçılıq məktəbini qutarır. Baba, bu haqda danışacaq. İndi sizi elə bu arı... Deyək ki, belə deyəcəm, arı yuvalarının yanında gördüm. Bəli. Ona görə elə yaxınlaşanda birbaşa yaxınlaşdım. Həm də ki, qorxuram, arılar o yüzə-buzə keçir. Hələ arada bir də yapışır. Qorxma. Ona görə qorxuram. Elə sizin yanınızda istərdim ki, sizi buradan bir balaca uzaqlaşdırım. Biz kəndimizdən danışaq. Hə. Bax, bu Bozalqanlı elindən danışaq. Bozalqanlı çox maraqlı bir məkandır. Bəli, biraz istəyirəm, belə buraya çıxam. Hə, çıxaq. Mən artıq qorxuram burada çox dayanmağa, çünki arılar çox hərəkət eləyir. Burada bu köl-göldə biraz... Elə qoy arılarımızın fonunda olaq. Bax, orada eləyək arın. Buyur, baba, buyur. Bura gəl. Burada gün ağaçı gəl. Hə. Hə, bax burada. Ay, baba. Danışaq. Danışaq bu Bozalqanlı kəndindən. Ümumiyyətlə, bu kəndin tarixindən danışaq. Keçmişinə nəzər salaq və bu kəndi tamaşaçılarımıza tanıdaq. Buyur. Bəli. Bu kəndin tarixi çox qədimdir. Bozalqanlı sözü. Bozalqanlı sözü. Bu kənd mən Elm və Həyat jurnalında da akademikən yazdığını oxumuşam. Bu kənd Türkün Bozlar tayfası olub. Türkün Bozlar tayfasından qalmadı. Bu Bozlar tayfası deməli çox döyüşkən, müharibələrdə vuruşkan tayfa olubdur. İndi Boz, Al, Qanlı. Boz Bozlar tayfasındandır. Boz sözünü ayırıb bu tərəfə qoysaq, Al Qanlıdır. Al qırmızı deməkdir. Aşıq Söyünün sözündə də var. Al qırmızı geyinibdir baydaqlar. Hə, al qırmızı deməkdir. Qan da ki, qandır. Qırmızı qanlılar. Hə, bu həmən tayfadan qalıb. O tayfala tarixin dediyinə görə çox vuruşqan olub. Bu az qalıb, bu Bozalqanlı genə təşkil olunubdur. Bozalqanlı kəndi, Bozalqanlı kəndi, olubdur bu çay qarışanda. Türkün belə bir qanunu var. Bunlar iki çayın arasında, çayın birləşdiyi yerdə, çay vadisində türklər belə yerdə məskən salıblar. Çay meşə kənarında.
Ha. Bizim de kent burada bu yukarıda Toğut çayından. Toğut çayından Akıncı çayından birleşti izin elimiz. Toğut çayından Akıncı çayından birleşti yerde yerleşmişti. Orada indi biraz da o kömbezler zatlar kalıp. Arxaya gel baba. Ha, gündən bəri. Yox, çox yox, çox yox, elə bax. Ha. Biraz da o tərəfə, çünki arılar bizi bir təhlil edir. Heç nə eləməz. Ha. Deməli, orada yaşayıbdır bir 500-600 il bundan qabaq. Yaşayıb bu kənd orada. Orada yaşayan öysüzdür, bozalqanlı, almərdənli, biraz da qaraxanlıdan orada yaşayıblar. Orada məskənlaşıb Toğuz rayonunun, bax bu indiki kəndlərindən. Sonra mən soruşdum, axır oraya niyə buraxdınız? Dedilər ki, ora elə bir meşəli idi ki, meşəyə belə baxanda adamı deyir, papağı düşürdü. O qədər palıd ağaçları, hündür palıd ağaçları var idi. Hə, onu deyir, cəmaat qırdı, ev dişdi, sonra yandırdılar. Əhali çoxaldı, maldarlıq çoxaldı, sığışmalı oraya. Başladılar deməli, indi başqa yerə köçməyə. Öysüzdü köçdü deyir, Qaraquzoy deyirlər, öysüzdünün qavağında. Öysüzdü oraya köçüb. Bozalqanlı köçübdü, tək yemişən deyirlər. Bu tək yemişən də bu Şınıqdərə tərəfdədir orada. Bir il orada qalıblar. Dedim, ben niye bu kendi oraya bıraktı? Dediler, orada malları, koyunları kış olanda yaşayabilmedi. Orada sıkışmadılar, ona göre köçtüler. Dedim, haraya köçtüler? 100 yaşında kişiler vardı, söhbət edirdiler. Onlardan aldığınız məlumatlardır da bunlar? Bəli. Deməli, bu kent köçübdü. Oradan düz Qavr çayı var. Ceylan çölünün o tayından gelir Gürcistan'a bizim aramızda. Qavr çayının o tayında indi Gürcülərin yataqları var. O vaxtda heç nə yox idi. Hamısı yerlərin bıraxmalıbdı. Geliblər oraya məskən salıblar. Məskən salıblar, deyiblər burada yaşayaq geniş yerdir. Qavr çayının qırağında, meşə də var idi, hər şey şərait var idi. Ha, deyin, oradan niyə köçdünüz? Deyir, orada bizim malımız, qoyunumuz çox idi. Bozalqanlı kəndinin. 2 il, deyir, quraq keçdi. Quraq keçəndə, deyir, 2 il. Başladıq, deyir, orada malımız, qoyunumuz gərləşmədi. Ondan sonra bir də qavrıdan bərtaya, o taya keçmək bizdən ötəri çətin olur, deyir. Sonra deyir, oradan köçdük deyir, köl vardı, Şavalın köl deyirdi, indi yerində göl qalıb, böyük köl idi. Deyir, o kölün sahilinə gəldi, körün qırağına. Dedim, yaxşı onda meşəyə nətər? Deyir, meşə yox idi, deyir onda. Təhcə-təhcə palıd ağaçları var idi. Orada, burada qonaq ağacı var idi, buraxmaydı, deyir o kölün yeri. Hər kəsdənin lüənliyi var, dəkin yeri, kürə donuru. O dibdə məskən salıblar. İndi orada bir vaxt kərpişdi deyirdik. Quyular var idi, zaddan kərpiş kəsmişdilər, qırmızı kərpiş. O meşənin ağacıyla yandırıb orada kərpişdi deyirdik. Orada Haray Təpəsi deyirdik, kürün otu oyunda. Ondan sonrasına müəyyən yerlərdə orada deyir məskunlaşdıq. Dedim, yaxşı, orada məskunlaşdınız, niyə orada qalmadınız? Sual verirdim. Deyir, ona görə ki, deyir, il deyir, yaman pis gəlir, deyir. Böyük soyuq havalar, qarlı havalar keçir, deyir. Yaz olanda, may ayında. May ayında başlayırdı, kür elə daşırdı ki, o divlərdən axırdı, deyir, su, o toy, bu toy.
nə qış keçə bilərdik deyir. Yaz da deyir bu vəziyyətdə keçəmirdik deyir. Onun üçün də köçüb bura gəldik. Hə, el oldu köçüb, körün qırağındakı bizim köhnə qışlağımız var. O qışlağa gəldik deyir, keçdik. Hə, qışlağa keçdik deyir. Qışlağa keçəndə uzun müddət o qışlaqda yaşayıblar. Ondan sonra bəs? Qabırsanlıqları da orada var, keçmiş. Hə, ondan sonrasına buraya köçməsi. Buraya köçməsi 1924-cü, 26-cı ildə buraya köçüblər. 22 ilin müddətinə buraya köçüblər. Gəncədə Bozalqandan bir nəfər adam var imiş. O adama Qamçamol Məmməd deyirlərmiş. O vaxt yəqin ki, 20-ci ildən bəri Qamçamol zat təşkil eləmişdilər, hə? Bolşeviklər. Hə, elə ki, deyir, oradan o Qamçamol Məmməd deyir, gəldi körün qırağına. Kəlbəsə çoxuydu. Kəlbəsənin yanına, çoxanın yanına. Deyir, dedi ki, indi mülk şüyələri, ondan sonra qulaqlar, ondan varlar, təmiz torpaqları əlindən alıb qıracaqlar. Siz gelin yerinizi tutun, bura da bizim keçmiş yerimiz idi. Bura bir də torpaq qala. Hı-hı. Hə, orada məsləhət görür. Deyir, yerinizi gelib tutmasanız, başqa kənddə sizin yerlərinizi alacaqdır. Ondan sonra 22-ci, 26-cı ildə buraya köçüblər. Həmən buraya məskunlaşıblar və məskunlaşdılar burada. Yaşayırlar. Çox sağ ol. Baba, bax, bu geniş məlumata görə minnətdaram sağ. Sağ ol. Əla, həqiqətən də bu günlərin bu kəndi tanıya bildik. Mən bir əsas faktı da tamaşaçılarımıza çatdıraq babamızın dilindən. Baba, bax, indi hal-hazırda biz Bozalqanlıdayıq. Biz bilmək istəyirik, Bozalqanlı hansı kətlərindən yaxınlığı, həmsərhədliyi var? Bax, bunu da bilmək istəyirik, hansı kətlərindən həmsərhəddir? Deməli, keçmişdə bizim kəndlərin hamısı Kürün qırağında yerləşir. Hə, orada Kürün qırağı. Sağ, İndiki hal-hazırda. Kürün sağ sahilində. O vaxtdan aşağı ayıblı. Düz qırxılı, Kovliyar, Bozalqanlı, Qaraxanlı. Bax, bunlar bir... Bu kəndlər körün qırağında yaşadıqları üçün bunların hamısı bir-birinə yaxın dost qohum olublar. Qız alverləri olubdu. Bu saatda da gənə var, bir-birini yaxşı tanıyır kəndlər. Qız verirlər, qız alırlar. Bozalqanlı kəndi. Birbirindən qohum olurlar. Bunlar Bozalqanlı kəndi. Bunların hamısından həm qohum olublar, həm yaxşı dost olublar. Çox sağ ol, ay baba. Bu kənd də çox iyit qəhrəman kəndi olubdur. Pozulmaz bir kənd olub. Zarafat deyil. Heç bu kəndlərin Ceyran çölündə iki yatağı olmayan kəndlər var. Bunların 42 yatağı olub Bozalqanının Ceyran çölündə. 42 sürü yataq deməkdir. 42 sürü qoyun mal. Gör nə dərəcədə var. Zəngin bir kənd olub da Bozalqanın bir sözlə. Əziz tamaşaçılarımız, babamızla sizə kəndimizi tanıtdıq. Həqiqətən də Bozalqanını çox maraqlı bir diyardır. Bəli. Siz də bizimlə bərabər olun ki, bu günlərim onun tanınan seçilən insanların da sizlərə təqdim eləyə bilək. Biz, bizim tərəflər olaraq bunu sizlərə çatdırırıq. Diqqətiniz bizdə olsun. Bizim tərəflərdəyik. Bizim tərəflərdə.
Əziz tamaşaçılarımız, gördüyünüz kimi biz kəndlə tanışlığımızı davam etdiririk və hər zaman olduğu kimi ənənəmizə sadiq qalaraq bu kəndin bir şəhidini sizlə tanış etmək niyyətindəyik. Adil Qasımov. Adil Qasımov bax bu kənddə yaşayıb, bu kənddə böyüyüb, boya başa çatıb və vətəni üçün, xalqı üçün öz canından keçib. İndi onun ailəsini tanıyacaq. Ailəsinin dilindən həm ailəsini, həm də Adil Qasımovu yaxından tanıyacaq. Diqqətiniz bizdə olsun. Bizim tərəflərdə indi hal-hazırda onun yaşadığı evə daxil olur və onun anası ilə tanış olacaq. Onun anasının dilindən isə Adil Qasımov sizinlə tanış eləyəcək. Ana, hər vaxtın xeyir olsun. Xoş gəlirsən. Nə tərsən? Hər vaxtın xeyir olsun. Bir daha biz bu günlərim sizin kətdəyik və bu günlərim sözün əsli mənasında bir igidlər yetişdirən, söz sənət sahibini yetişdirən bir məkandayıq. Bu günlərim də Adil Qasımovu tanımaq niyyətindəyik və onu sizin dilinizdən tanıyacaq. Əlbəttə ki, ilk olaraq anasını tanıyacaq və anasının dilindən də həm Adil Qasımovu tanıyacaq, həm də bu günlərim birlikdə bir vətən oğlunun ömür yoluna birlikdə nəzər salacaq. Diqqətiniz bizdə olsun, bizim tərəflərdəyik. Bizim tərəflərdəyik. Dəyərli tamaşaçılarımız, artıq gördüyünüz kimi anamızla birlikdə Adil Qasımovu tanımaq niyyətindəyik. Və ana, ilk olaraq özünüzü təqdim edin və sizin dilinizdən də Adil Qasımovu tanıyaq. Buyurun. Mən Qasımov valide Qasım qızıyım. Atam mənim müharibəyə edib, babala gəlməyib. Ataz da şəhid olub. Dayılarım gedib, atam gedib, əmim gedib. Ümumiyyətlə, bu vətən sevgisi sizdə nəsillikcə var. Nəsillikcə var. Bu günlərim Adil Qasımovun özünü tanıtmaq niyyətindəyik. Onun üçün də mən istərdim ki, Adil Qasımovun özündən danışaq. Adil Qasımovun əskəriyə getdiyi vaxtdan danışaq. Buyurun. Gecə gündüz olan yerin adına başımı varma bala. Olan başım da itdi. O, orada 2 il Sovet hökumətinin vaxtında əskəri çəkib. Oradan gələndən sonra, cavan idi, başı dumanlı idi, vizinə döydü dünya. Vətən sevgisi var. Və getdi. Nə qədər dedim, yenə dedi, olmaz, gedəcəm vətəni qorumağa. Sonra buna dedilər ki, bunlara dedilər ki, bu sadı indi qovun Ermənistanı ölçüzlüyətən gəlsin, ölçüzlüdən dala qaçsın. Həmən bula, bu dedi, ola bilməz. Mənim orada başım var, 3 dənə balası var. Qoymaram, yəni, əyğını Ermənistan torpağımıza qoymağa. 2 dənə albəylidir, 4 dənə də bunlar idi. Bir vuruşdu bu, yəni vuruşdu. Əsgər yoldaşlarıyla vuruşdular. Türkiyə etdi, 2 ay Türkiyədə qaldı, sonra gəldi, bax, yenə davam elədi, getdi, gəldi. Nə vaxtdan hərbidə olubdu, hansı ildən hərbidə olubdu? Deməli, oradan gələndən sonra 1 il məktəb var idi, oxudu. 1900 neçənci ildə təxmini? 80-ci il idi, 90-ın bilməyirəm neçənci il idi. 88 idi, nə idi, vallaha bala. 88-90-cı illər. Ora onun arasında gəldilər. Getdi, bir kərpiç zavodunda inşinir işləyir. Pasta zavodunda inşinir işləyir. Vedra qarılan zavodda, dördəxanda işləyir. Ondan dərdin alayım sənin... Bu, hərbidən qavaq olub da. Hərbidən qavaq onlar işləyib, sonra da gəldi, dedi, mən gedirəm. Gedirəm hərbiyə. Hərbiyə edirəm. Mən, dedi, vətəni qorumaq edirəm. Məzuniyyətə gəldiyi vaxtlar var idi, nənə? Çox. Bax, sonuncu dəfə məzuniyyətə gəldiyi vaxtdan danışaq. 2 dənə, 1 dənə yoldaşı gəldi ondan. Ağacın başından armut belə-belə sallandı. Axırıncı dəfə məzuniyyətə gələndi. Dedi ki, oğlan atdı, bir güllüyə 5 dənə armut saldı. Dedi, millət qorxur, sən dəli sənəsən, dedi. Yev məhlənin içində sadatırsan, yaman dağladı onu. Dedi,
Senin de, benim de, komşunun da, hamımızın anamızdı bunlar. Sen onları korkutursan. Böyle gelende ilatlı için torpaq göydən bu məhləmizin başına düşdü arxın özü. Bulgar üzümüydü. İndi millətə paliflərə bala. Onu dedi ki, onun içinə düşən torpaq zat güllə. Güllə döydü də o neydi? Bax bu damın üstündəki şifreleri, onun kırıntısı deşik deşikleri. Geldi dedi ki, korktu mu ki ana? Dedim yok. Seni kim oğlu olan korkar mı? O korkunun yolda yola çıkır, deyir korku verilmeyle, hiç ar yedi verilmeyle. Gidersen önü yığar paralar. Hele darba söylüyor bak. Yaxşı belə ürəyin istəyən qoçaq oğuluydu. Bütün əhalisinə xidmət edən idi. Bir bacının ucundan qoymadı o erməninin ayağı torpağa dəyməyə. Özünü güdaza verdi. İki dənə albəyli, üç də bunlar, dörd, altı oğul bir gecədə qırıldı. Şəhid oldu. Şəhid oldu. Bir gecənin şəhid oldular. Altısı da. Allah rəhmət eləsin, ay nənə. Hər birinin haqqında çox danışa bilərik. Amma efri müddətinə görə biz bu günlərin çalışırıq ki, Adil Qasımovu müəyyən qədər də olsa tamaşaçılarımızla tanış eləyə bilək. Mən son olaraq belə bir sual da verim sizə. Adil Qasımovu biz tanıdıq. Adil Qasımovun şəhid olub, yəni şəhid olandan sonra bura gətirildiyi vaxtlar. Yəni, cümiyyətə gəldiyindən danışdıq. Son olaraq, hansı ay, hansı il və hansı tarixdə sizin dilinizdən eşitmək istəyirik? Adil Qasımov şəhid oldu və onu necə qarşıladılar, necə dəfin olundu? Onu özünü gətdilər. 99-cu il günündə yanvarın biri günü onun ilidir. Yanvarın bir günü onun ilidir. Məni orada uşaqlar şey elədilər, o yekə oğlum məni məhliyə sarapardı, onu gətdilər. Onun bir yerində bir belə yara yox idi. Bircə qulağının dibindən dəyən başını apardı. Bütün şəhidlər Allah rəhmət eləsin. Amin. Amin. Bütün şəhidlər Allah rəhmət eləsin. Hər dördüncü günü gedirəm orada. Molluyu çağırıram. Deyirəm bunlara Quran oxu. Deyir Allah haqqını inci oxuyub gəlmişəm. Gəlibsə mənim gözüm üstə. Çox sağ ol ay nənə. Bu şəhidlərə onların hamısı mənim balam. Onlar hamısı mənim balamdır. Fərqi yoxdur. Siz şəhid anasısınız və bütün şəhidlər də sizin balanızdır. Sözsüz. Çox sağ olun. Minnətdarıq sizə fikirləriniz üçün. Çox sağ olun ki, bax belə oğul böyütmüsünüz. Allah təala canınızı sağ eləsin. Onlara da Allah rəhmət eləsin. Amin. Amin. Bütün cavanlara. Çox sağ ol ay nənə. Bütün cavanları Allah təala eləsin. İndən belə acı dar görməsinlər. Amin. Çox sağ ol, annənə. Bax, indən belə acı dar görməsin. Hamınız mənim balamsınız. Fərqi yoxdur. Çox sağ ol, annənə. Fikirlərin üçün çox sağ ol. Artıq efir müddətimiz başa çatdı. Minnətdaram sənə. Fikirlərinə görə. Sağ çox sağ ol ki, bu günləri Madir Qasımovu bizə tanıtdınız. Çox sağ olun. Minnətdaram sizə. Əziz tamaşaçılarımız, burada Adil Qasımovu tanıdıq və bu məkanda böyüyüb başa çatmış, vətənimiz üçün öz canından keçmiş bir igidimizi tanıdıq. Bizim tərəflərdə. Thank you.
Dəyərli tamaşaçılarımız, artıq bu günlərin biz proqramımızı yekunlaşdırırıq. Onu da nəzərinizə çatdırım ki, həqiqətən bu günlərin bu kəndi tanımağa dəyərdir. Düzdür, bu kənddə hələ çəkiləsi adamlar çoxdur, tanıya biləcəklərimiz çoxdur. Amma efir müddətinə görə bunu edə bilmirik, çünki artıq bizə ayrılmış efir müddəti sona çatır. Düzdür, burada Ələsgər əmi ilə görüşə bilərdik ki, Çopur Ələsgər deyirlər, adını hər biriniz bilirsiniz, tanıyırsınız. Ümumiyyətlə, gözəl aşıqlarımız var ki, onlarla görüşə bilərdik, amma çox təəssüf ki, efir müddəti buna imkan vermədi, vaxtımız çatmadı. Amma inşallah yenidən gələr, yenidən görər və tanıyarıq onları bir daha sizlərlə tanış edərik. Bugünlük bizdən bu qədər. İnşallah yeni vaxtda, yeni məkanda bir sözlə ən maraqlı kəndlərdə görüşmək ümidi ilə sizdən ayrılırıq. Çalışın özünüzə yaxşı baxın. Bizim tərəflərdəydik.